Telegrama vurmuşam, torbaq yoxdur. Bəs mən kimə deməliyəm? Mən sizə müraciət edirəm. Sizin kimi İlham Əliyev. Nəyinə bağlı müraciət edirəm? Arasında baş vermiş mübahisə olub, ikisindəki nərarlar arasında baş vermiş mübahisə olub. Hansı müraciətdə olunur, o müraciətə vaxtında baxılır və qanunvericiliyə əsasən məsuliyyətə cəlb olunur təqsirkar şəxs. Bununla bağlı siz müvafiq dövlət orqanlarına müraciət edə bilərsiniz, polisə müraciət edə bilərsiniz, prokurorluq orqanına müraciət edə bilərsiniz. Mən sizin kimi patronları 45 il həyata hazırlayacaq. Biz icazə veririk, xalqa toxunmuruq, heç bir etiraz edəni susturmuruq. Amma bu, bax göz qabağındadır. 10 adam yığılırsa, 10 adamı da tuturlar, sözdə deyirlər, plakatlarımızı əlimizdən alırlar. Sözümüzü imkan vermirlər deməyə. Və hər dəfə də bax o formallar kimdir bilmirəm. Azərbaycan polisi kimdir? Amma bu qadınlar dövməsin. Heç kim deyil. Qadınlar heç kəs deyil. Onu belə icazə vermirsiniz. Polis mayoruz gəlibdir. Bizi insan kimi dinləyir, amma siz imkan vermirsiniz ki, biz sözümüzü bu müəllimə deyək. O bizi dinləyir də. Gəl zəhmət olmasa mən sizi dinləyirəm. O bizi dinləyir, amma siz imkan vermirsiniz. Zəhmət olmasa gəlmiş, sizinlə şikayətiniz varsa. Şahidimiz gözləyir, hamımızın şikayətiniz var. Eyni qaydır. Yəni də hələ çəkdik. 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 Yəni də hələ çəkdik.
səsimizi duydun, niyə çıxmışsın? Belə bilirsiniz. Gəl verəcəm. Qarazan yuxarıdadır. Gəlin zəhmət olmasa normal qaydada hərəkət edin. Sənin xahişiniz normal qaydada buranı hərəkət edin. Biz burada dinç yolla, dinç yolla. Biz burada nə silahla gəlmişik, nə susuz. Bəli, nə silah, suyum var bir dənə, suyum. Burada mənim əlimdə silahım yoxdur. Bir saatım yoxdur, bir suyla gəlmişəm. 25 dəqiqə xanım yığılmışıq, yığılmışıq. Sadəcə öz etirazımızı bildiririk. Polis şiddətinə dur deyək, polis şiddətinə son deyək. Siyasi məhbuslarımıza, yəni insanlar tutub orada işgəncələr verilir, qabırğası qırılır. Şəxsən
Nikildən mənim özüm polis ləti məruz qalmışam. Bədən xəsarət almışam. Hələ də onun morluqları bədənimdə var. Biz bunları son deyə öz səsimi duyurmaq üçün gəlmişik. Biz burada silahla gəlməmişik. Bizim bu qədər polis önümüzə yolu kəsməyə lazım edilmişik. Səsinizi dünyaya mayan eləməksiniz. Dünya səsini deşitsin deyə. Haksızlığa son qoyulsun deyə. Polis zorakçılığına son qoyulsun deyə. Avropada Avropaya səsimi duyurmaq üçün biz buranı seçdik ki, bu Avropa səsimi duyuruq. Bizim bu diplomatlar nə üçün? Ölkədəki vəziyyətə bu təsirini versinlər. Artıq bu dövzümdə çıxılmaz olsun. Biz bunu çox başlamışız. 8 oktyabr günü. Təqdimimiz danışanda kam yetirilmiş. Hamısı qoyulmuş. Bir çox var. İki çəndəki çıxı. Bilirsiniz, bu Din şəraiti itirazını bildirəcəyi bu qədər. Silahım yoxdur ki. Əlində bir suyu var. Çox ayıbdır. Biz müsəlmanız. Terror deyiləm. Mən Azərbaycan qadınıyam. Mən terrorist deyiləm. Siz etiraz edin. Biz beyanat hazırlayıq. Müraciət hazırlayıq. Mən səfəriyə vermək təbəssüm. Gəlin buraya. Hanım çağız oradadır. Kəpirliyə səhərdə. Kəpirliyə İndi biz gəlmişik ki, yəni nə qədər olur? Yəni yetər artıq gəlir. Biz azad vətəndaşlarımız olmaz. Niyə məhz Amerika səfirliyinin qarşısına gəlmişik? Biz Amerika səfirliyi ki, yəni bizim səsimiz mərkəzdir. Həm Amerika səfirliyi də görsün, hamı görsün bizi ki, biz haqq yolundayıq. Biz vətənimizi azad olmasını istəyirik. Demokratiya istəyirik, hər şey istəyirik. Buyurun, insan gözləşmək istəyirik. Nə qədər olur ya, yetər artıq gəlir. Bir belə haqsızlıq olar mı? Bu boyda haqsızlıq, zülüm olar mı? Polisləri töküb bu boyda milləti qırdırmanın arxasında nə durur? Kim durur? Biz bunu bilmək istəyirik. Bu milləti qırmaqdan hara gedib çıxacaqlar? Bunun bir sonu olmalıdır. Biz etirazımız odur ki, haqsızlığa son, tutulanlar azad olsun, nümayişə çıxanlara əziyyət, zülüm verilməsin. Azadlıq. Niyə məsəm etməsəm? Amerika səfirində bütün dünyaya görsün, səsimizi bəyan eləmək istəyirik. Bütün dünya bizim səsimizi eşitsin deyə Rusya səfirliklərə müraciət edirik. Çünki bizim devlet bizim kimi millətin səsini eşitmir. Başa düşdün? Millətdən Qarabağı alma seçimi. Bizim əlimizdə silah yox, bizdən qorxur. Mitinq qabağı, qabağı, cəbhəçiləri hamısı. Qarabağa heç vaxt. Mitinq qabağı, yəni mitinq 2 gün, 3 gün öncə. Tofiq Yarlı, Həzmi Zahar, Nəbil Səlimov. Çox adamı həbs ediblər. Yəni nəyə görə? Mitinq alınmasın, amma mitinq alındı. Bu göründü ki, bu xalqın səsidir. Yəni tək müxalifət deyil bu. Xalq var. Cəmatı da yıxılır, avtobusa apardılar, çöl dünyanın ağzından çölünə atdılar. Qulların da elindən aldılar. Yəni belə şey var. Öz sən öz millətinə qarşı, xalqına qarşı belə şey kim eləyir? Yəni bunu erməni də bəlkə eləməz, bunlar eləyir. Bunlar erməndən küsdən betərdilər. Betərdilər, bəli, betərdilər. Biz səsimizi qaldırdıq ki, haqsızlığa son qoyuz. Həm də onun üstünə haqsızlığa son qoyaq bunlara azın demokratik bir cumhuriyyət yaradır. Asla bir istəyiniz azın, başqa heç istəyiniz. Yolu boşaldım. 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 Yolu boşaldım
Hanımlardan bir nefer cedir. O cedir. Görmediniz 19'u. Cazı verin. Cazı verin. Cazı verin. Cazı verin. Cazı kazandı. Olmaz. Hanım sizsiniz. Siz hanımsınız. Eylem olup. Maaş ederim size. Kesin kesin. Senin bu dilimi çekmez. Vallahi. Kesin. Aşkınlar siz kare dolu çekin. Kesin. Kesin. Gelin. Kadınlara özelliler, polis şiddet gösterilir, siyasi mefuslara, onlara işkenceler verilir. Buna karşı öz fikirlerine olan beğenmişliğini talep edilir. Onlar da fikirlerine müracaatı talep edilir ki buna karşı öz fikirlerini versinler. Siz bizi de kutlandırmak için buradayız. Hanım, teşhis kesirsiniz. Jurnalistler durur, teşhis kesirsiniz. Buyurun. Hanım, teş bir nefer dediş. Söyleyeyim. Bir nefer hanım. Karı gördüm. Sefidi ya. Saçmalıyor. Fahişe de yapıyor. Sefri seçsiniz. Hadi gel yukarı. Aydın da aydın da aydın da. Gelsin boşaldın. Her yedir nasılsın? Maşallah. Çin çin çin. Olmaz gibi bir çekmezsin. Abi Toyta. Telefonu ne yapıyorsunuz? Ya ne yapıyorsunuz? Sen de ama. Gel. Kuvvet alır, her gece bir yandaşla kuvvet geçer, kuvvet, hamsi yakşı yakşı bizden başlıyor. Öldürdüm ki ben hiç geçemeyim. Ayrı söz bilmire, yol açmıyor. Ayrı söz bilmire, şikim bir şey gitsin. Yaşayabilmire, sesimizi dinlesinler. Kediler de kestiler bana, yürü kestiler. Zahmet olmuş kestiler. Sizi de bir ana doğdu. Ben hiç olmazsa anaya hürmet edin. Biz kadınız. Kadınlara hürmet edin. Ayıp yani. Sürüyorsun kadını ayakını tutursun. Ayıp şeyin adımdan yiyelim. Ayıp yiyelim. Her şeye evine dolunacaklar. Evin yanı çöllerde kapılardı ya. Kapılardı ya. Evin yanından her şey evine temin olsun. Olur mu? Her şey olur. Kapılardın kirayı da aradık. Bak şu gelmişim burada. Ayıp yiyelim. Çüllü çüllü. Sağ olsun. Zaman hürmet edin. Sağ olsun. Kesin. Silahı boşalttı ki. Sayalım. İtiraf açın. Yeni itiraf açın. Bağlı. Keçin daha zahmet olmasın. İncitmeyin biz keçin. Hani keçin? Biz biri ki siyasi mehkusta. Tolkien Yakup'un kimin göre orta bölünmesi? Bana göre. Benim hakkıma göre. Olur. Kime göre? Keçin inşallah değil. Hadi sen çıkart. Polis rejimine de gitti. Bir de bir pagon çıçak
Bir yete gəlin, çıxardın xamalar, keçirin halqaların, bəsdir də, 500 manatdan ötürü. Provokasiya eləmir. Provokasiya eləmir. Mən də şif qazanıram da, xamalar zəhmətində. Allah bərəkət edir. Mən qadının kişi kimi qazanıram amma, siz də elə, siz də elə. Nədir bu provokasiya? Bir qadınlar kişi deyil, hə? Dövlətə dövlət haqqı var. Biz sizi qoymadık, sizin var mıyız? Getir sarı qorması, qorması sənə. Bu qorumaq bu. 19'da qorumuşsun. Siz de bilirsiniz. 19'da qorumuşsun. Biz her şeyi bilirsiniz. Biz her şeyi gözlemiyoruz. Her yeri görmek adına. Bir metin içine bakabilirsiniz. Öyle kişiler. Bir şey değil. Bir şey değil. Bir şey değil. Bir şey değil. Ne istesen de hiç nereye bilmezsen sen. Benim şahitlerim dedi ki ikrarnamede olan adı yoktu. Kaseti yoktu. 11 bin menziyana saldı. Özleri pul alıp sakta gelen çıkardı. Böyle haksızlık olan ben harada yaşıyorum. Biz gidip İran'da başka bir ülkede, Türkiye'de böyle bir haksızlık edebiliriz. Yok. Adi bir tane kelağa başından düşen de diye pek kelağan bakmaz. Bunlar gelip bir adam var diye benimle lafı bu bana olduğu sahne hiç bu nedir? Mənim oğlum 27 yaşı var, yani uşaq pulu nedir bilməmişim. Qarabağın bir gözdən eləyib ki, erməniler, bir dəkək şəhər eləyib ki, bizə bir dolar yayıb azıq getməliyik. Onda erməniler lazım deyil. Satıb ona görə lazım. Hakimiyyətə Qarabağ lazım deyil. Qarabağda qan dökən şəhidlərin qanı battı. Bağlanır. Bu millet yattı. Hükmeli de sen kalmazsa hakimiyete. Evet, hakimiyete Karabağ lazım değil. Kalın, Karabağ millete lazım değil. Millete yatıp olamaz. Karabağlıları söylüyorum. Karabağlıları orada kalıp vermemiyorum. Üstünde donuz otarım. Donuz otarım. Zeynep domuzu kesin. Beni orada çeksin. Ayşe'yi kesin. Ayşe'yi kesin. Ayşe'yi kesin. Mən Azərbaycanlıyam, mən hara gedirəm? Hamımız Azərbaycan, bütün dünya gedirsiniz, sözümüzü deyək. Nə olar? Deyin səfirin qarşısında deyirik ki, sizə görüşürsünüz. Bu dövləri qarşımız bizim şikayətlərimiz. O zaman bütün dünya gedirəm. Niyə Azərbaycanlıyam? Böyle dövkarlıqlar, gördülər. Yox, bu dinli yox. Keçirilməyinə də əvvəl edəcəm. Siz yolu kəsməmişsiniz, Suhara xanım. Yolu kəsməmişsiniz. Sən Allah, sən görmə qanına gözünü.
Sizə sualım var. Qaçma, qaçma. Sənə sualım var. Gəl görüm sən bu yolla necə yol tapdın? Gəl gözəl arıqaqlara. Mən yazılı, ingilis dilində yazılı bəyannaməmizi səfirliyin mətbuat katibinə bildirdi. Mətbuat katibi məni qarşıladı. O bizim tələblərimiz nədir? Nə üçün toplaşdığımızı bilmək istədi. Mən ona tüm tələblərimizi söylədim. Polis şiddətinə, qadınlara olan şiddət, eyni zamanda siyasi məhbuslara şiddət, söz mətbuat azadlığının olmamağı, 49-cu maddənin ölkədə pozulması, bizə heç bir hüquqlarımızın istifadə etmə imkan vermir. Bizə polislərlə, işgəncə ilə bizə buna tərkib verdiklərlə bunun haqqında biz diplomat olaraq, bir səfir olaraq, səfirlikdən onlardan bizə dəstək tələb xahiş etdim. Dedim ki, bizə buna dəstəyinizi verin dedim. Bu ölkədə dedim, biz bu vəziyyətdəyik. Buna dedim, siz sizə tərkib. Mənə o soruşdu, aynı yerimizdə siz mitingdə oradaydınız. Xeyr dedim. Mən dedim, 19-u mitingdə oradaydım. Hansı təşkilatda olduğumu soruşdu, mən onu da bildirdim yəni. Yəni, kartını da verdi, mənim əlaqə nömrəmi də aldı. Dedi, sizinə əlaqə satın. İnşallah, inşallah ki səsimizə səs verərlər. İnşallah, bütün dünya səsimizə səs verər. İnşallah, Azərbaycanda bu haqsızlığa səs qoyurlar. Aksiyamızı başlıq bir şey hesab edirəm.